çınardı bu ağaç. Çınar ağacıdır. Koca çınardı. Çepez Dağı'nın mənzərəsidir. Qədim bir körpüdür orada. Tağlı. Bir körpüdən yol keçir. Orada biraz öz rəssam təxəyyülü var. Yaxınlaşdırmışam o körpünü Çəpəzə tərəf. Bu miniatura stilində eləyəcəm bu işi. Sərgi üçün. Bu işlər məndə son vaxtları eləmişəm. Müəyyən bir silsilə işlərdir eləmişəm bunu. Mücərrət mənada olan işlərdir. Hələ ki, bir neçə dənəsini eləmişəm. Yəni planımda var ki, bu mövzunu davam eləmək. Demək olar ki, o işlərim tam qutarıb. Sadəcə müəyyən laq işləri qalıb qalıbdır görmək. Burada biraz düşünmək lazımdır, axtarmaq lazımdır. Düşündürən işlərdir bunlar. Azərbaycan Rəssamlar İttifaqının üzvüyəm. Çünki mən mücərrət mövzuda işləməyə cavanlarıma xoşum gəlib ona. Məsələn, bu iş çox ürəyimcə olan işlərindən biri budur. Oza hazırlandı, oza palıqdı. Yurt yeridir Şinadı. Şinadı yurt yeridir. Qədim körpüdür. Azərbaycan təbiətidir, qoca palıd ağacıdır. Mücadilə var burada. Bax, bu işin özü, yəni siz verib fikir verirsiniz, məndə maketdə, ramkaları, çərçivəsi, hər işin özünə uyğundur. Bunlar burada, burada simfoniya var. Burada 7 not var. Bütün bu notların hamısı burada var. Bulutlarda. Onlar oxuyur. Burada gördüyünüz, bax, burada bir qoca bir ağaçdır. Köhnə, qocalmış bir ağaçdır. Ağaç sonda gəlib adam halına düşür. Kibirsiniz, bax belə. Əllərini qalxızıb bulutlara, susuzluqdan quruyur, haray çəkir, su deyir, əllərini, budaqlarını göylərə ucaldır ki, su verir bana, ey insanlar. Bu da mənəm. Bu oğlumdur. Bu Dustin'dir. İngilisdir. İngiltərədən gəlmişlər onlar. Onlar jurnalist deyildir. Sadəcə turist idilər onlar. Onlar götürüb İngiltərədə mənim haqqımda məqalə vermişdilər. Azəri Salahəddin ustanın əl işlərinin portreti. Yəni, turizm doğrudan da lazımdır, bax. Onların, məsələn, bura gəlməyə, mənim əl işlərimi baxmağa, sonra maraqlanmaqları ki, bu adamı biz özünü görmək istəyirik. Bu, məsələn, sənətkar üçün çox qürur vericidir. Şəhərimizə turizmi cəlb eləmək üçün qədim sənət növlərindən istifadə eləmək lazımdır. Ki, gələn turistlər bizim keçmişimizlə maraqlanacaqlar. Görsünlər ki, burada qədim sənət növlərini yaşadırlar. Olduğu kimi, elədiklərim, gördüklərim, bu stil mənim stilimdir. Bu ştirix mənim ştiriximdir. Həm relieflər var burada, həm barelief var, qorelief var burada. Bütün bu stillərin hamısında ağac üzərində bu texnika mənim özümün texnikamdır.